imzada xoş gördük. Bugün Azərbaycan futbolunda önemli yer tutan insanlardan biriyle söhbətimiz olacaq. Həm uğurlar, həm problemlər, onların səbəbləri və görülməli işlər. Biraz da onun futboldan kənar həyatı barədə. Əvvəlcə gəlin qonağımızı yaxından tanıyaq. Sabiq futbolçu, Azərbaycanın futbol mütəxəssisi Şahin Diniyev 12 iyul 1966-cı ildə Beyləqan rayonunda anadan olub. Futbolçu karyerasına 1984-cü ildə Anatoli Banişevskinin rəhbərliyi etdiyi Mingəçevirin avtomobilçi klubunda başlayıb. Gənclik, Neftçinin əvəzedici heyəti və Kəpəzdə çıxış edən Şahin Diniyev Moldovanın Nistru və Rusiya terekində də oynayıb. İsraildə Apoel və Beytarda çıxış edib. 1997-ci ildə Azərbaycana qayıdan sabiq futbolçu Bakı Dinamosunda kariyerasını bitirib. 1992-ci ildən 96-cı ilə qədər Azərbaycan milli komandasında 16 oyun keçirib. Məşqçilik kariyerasına 2001-ci ildə Rusiya terekində başlayıb. Sonradan o Ağdamın Qarabağ, Gəncənin Kəpəz klublarının, eləcə də Azərbaycan millisinin sükanı arxasına keçib. 2005-2007-ci illərdə Azərbaycan milli futbol komandasının baş məşqçisi olan Şahin Diniyev 2009-cu ildə ikinci dəfə müvəqqəti olaraq Rusiyanın Terek klubunun baş məşqçisi təyin olub. Həm yerlimiz bu posta Vyacheslav Groznanı əvəzləyib. 2013-cü ildə Rəvan klubunun, hazırda isə bir ilə yaxındır ki, Kəpəz futbol klubunun baş məşqçisi postunda əyləşib. 3 oğul və 1 qız atası olan mütəxəssisin 2 övladı, Kərim və Coşqun Diniyevlər də peşəkar futbolçulardır. Maraqlı və eniş yoxuşlu həyat yaşayan, Azərbaycan futbol aləmində ən tanınmış adlardan olan Şahin Diniyev bugün imza verilişinin qonağıdır. Şahin mənim imza verilişinə xoş gəlmişsiniz. Azərbaycan futbolunda ən tanınmış adlardan və futbolumuza əməyə keçən bir insan kimi sizi imza verilişində görmək istədik və təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz, gəldiniz. Mən də sizi salamlayıram, tamaşaçılarım salamınıza, axşamınız xeyir olsun deyirəm sizə. Mənə də xoşdur sizlə bir yerdə olmaq. Sibisi bizim ailəmizdir, futbol adamlarının ailəsidir. Təşəkkür edirəm sizin rəhbərliyə və şəxsən sizə ki, mənim bu verilişdə dəvət edədiniz. İnanıram ki, tamaşaçılar üçün maraqlı bir veriliş alınacaq. Mənim üçün ümumiyyətlə sizinlə bağlı ən maraqlı gələn suallardan biri soyadınızla bağlıdır. Diniyev. Adınızın mənasını bilirəm, Şahin Cəsurluq, İgidlik mənasındadır. Bəs soyadınızın mənasını bilirəm? Doğrudan da maraqlı sualdır. Nəinki Azərbaycanda, mənə bunu İsraildə də, Rusiyada da bu sualla bağlı mənə müraciət edir. Bəlkə məni hər dəfə bir xalqın nümayəndəsi kimi, Çeçin, Ləzgi, Yivrey, belə bir deyək ki, deyirlər, o nəslin, o xalqın nümayəndəsiyim. Yox, əslində mənim soyadım Din Məhəmməd olub, mənim babamın babasının babası Din Məhəmməd olub və o vaxtlar bunlar iki tərəfə bölünüblər. Din tərəf, bir tərəfə Məhəmməd tərəf. Bəzilər götürüb Məhəmməd o, bəzilər Diniyev götürüb. Mən də o nəsildən qalan bir Diniyev. Mənim ümumiyyətlə nəslim Seyid nəslidir. Ümumiyyətlə mənim köküm Yardımlıdandır. Orada babalarım, orada ulu babalarım oradan adam olublar. Ancaq özüm Beyləqanda doğulmuşam və deyim ki, familiya və oradan gəlir, tərtəmiz Azərbaycanlıyam. Nə qalıb sizə yadigar uşaqlığınızdan? Xatırlayırsınızmı? Siz acı xatirələr və şirin xatirələrdən ibarət. Ancaq uşaqlıq elə bir xatirədir ki, ancaq xoş xatirələr qalır. 7-ci sinifə qədər mən Beyləqanda doğulub və orada Qəhrəmanlı qəsəbəsində boya başa çatmışam. Hər bir uşaq kimi oyunlara biz, deyək ki, üstünlük verirdik futbol. Hansı oyunlara məsəl üçün? Futbol yoxsa? Desəm, dəlki də inanmayacaqsınız, futbol bu aydındır. Ancaq qış vaxtı Beyləqan kimi rayonda biz xokkey oynayırdıq. Şəhər əvəzində biz topla oynayırdıq həmin şeylər, balaca topla. Özünüz dediniz, Azərbaycan futbolunda Diniyevlər seçilir və iki oğlunuz, həm də qardaşınız oğlu Ramil də baş hakimdir. Hamı sizdən ilham alıb gəlib futbol, yoxsa necə? Yəqin ki, yəni ki, mənim uğurum, bəlkə də uğur desəm, dırnaq içində deyim ki, uğurcuqlarım bəlkə də onlara bir şey verib, yəni bir ilham verib ki, bunlar da futbolda nəyəsə çıda bilərlər. Və mən həqiqətən uşaqlarımla bağlı demək istəyirəm ki, onlar futbola gələndə mən onların böyük futbolçu və yaxud futbolçu olmağına belə inamım gəlmirdi. Sadəcə mən onları istiqamətləndirdim ki, yəni ki, o enerjilərini hansısa bir müsbət ilgirə xərcləyə bilsinlər. O sağda mən onu futbola istiqam, ancaq inanmazdım ki, gəlib axırda futbolçu olacaqlar. Və siz kimdən ilham aldınız futbola gəlmək üçün? Necə yaranıb həvəs? Yaxşı sualdır, ümumiyyətlə, mənim futbola gəlişim təsadüf olub. Bilirsiniz ki, təsadüf, zərurət həmişə təsadüfdən doğan bir amildir. Bəli. Və mən deyək ki, 7-ci sinifdə, 6-cı sinif qutarandan sonra mənim böyük qardaşım Bakıya gəlirdi. O vaxt qatarla gələndə bir kupedə Vladimir Qalaktyonov vardı, bir məşqçi ilə təsadüfən düşüb. Və söhbət edirdə gəlir, deyir, mənim də balaca qardaşım futbolu çox istəyir. Bilirsiniz, indi futbolu hamı, bütün oğlan uşaqları çox sevirlər, futbol oynurlar həyətdə.
Baxdı, gətir, baxaram onu. Bakıya gətirərsən, baxaram. Və belə mənə gəldi, dedi ki, gidə sənin Bakıya aparacaq, başqa işim var. Gətirdi mənim Bakıya, mən qızmar avqustdaydı, çox istəyirdi həqiqətən. Bizi bir torpaq bir meydançıda bizə baxdı, o Vladimir Qalaktyonov, İvanış Qalaktyonov. Və məni dedi ki, qoy qalsın, bu uşaqda nəsə var. Və beləliklə, mən Bakıxanovda yerləşən İdman Təmayirli İnternat Məktəbinə qəbul oldum və 8-ci sinifdən, 7-ci sinifdən olaraq mən orada futbolla məşğul ola bildim. Bilirsiniz, ailə qıraqda, özün tək Bakıda, rayon uşağı, kənd uşağı çox çətin idi. Yəni, burada xarakter lazımdır. Elə bir vaxt olub ki, mən dala qayıtmaq istəmişəm və yaxud məni dala qayıtmaq istəyiblər. Sadəcə burada dözmüşəm, səbir eləmişəm. Mənə gəlir ki, hər bir insan nəyisəsə uğura çatmaq üçün mütləq nəyisə qurban verməlidir və öz həyatına nəyisə keçim silməlidir. Mənə gəlir ki, mən bacardım, onu bacardım. O uşaqlıq illərimi itirsəm belə, futbolda onları geri qaytara bildim. Bax, hansı əziyyətlər, nələri qurban vermişsiniz futbolçu olmaq üçün, nələrdən keçmişsiniz? Səmmi isə elə vaxt olub, mən günlərlə ac qalmışam. Yəni, bu vaxtımda olub. Yəni, belə deyək ki, bayramda hər ailənin sürfəsində o nimətlərdən olanda mən bayramı gecə az yatmışam, səhərə gözü açıq yatmışam. Mən bu şeylərdə olubum. O, hansı nəyə görə yaşadığım bu mühlidə görə, deyək ki, mən Bakıda olduğum üçün, ailəm Bakıda, mən burada. Ailədən kənarda. Yəni, ailədən kənarda böyük əziyyətlər. Elə olub ki, rus dilini bilməyə-bilməyə, məni 8-ci sinifdə buradan Svirdlovsk şəhərinə yolluyublar. Komanda gedib, milli komandan, gənclərdən ibarət edilmiş. Mənə yolluyublar buradan. Hesab edin ki, mən 3 gün qatarla getmişəm. Rus dilində də 2 dənə sözü dalbada deyə bilməyən insan. Və orada düşüb, oradan Çilyabinskiyə getməliyəm. Qatardan düşüb, daha 3-4 saat avtobusla bağlayam. Yəni ki, bilirsiniz, çox çətindir uşaq, 7-ci sinifdə uşağı kimsə belə buraxmaq çox riskli bir şeydir. Yəni, onu da keçmişəm. İlk futbol klubu avtomobilçidə başlamışsınız. Onun da baş məşqçisi Banişevski olub. Ümumiyyətlə, onunla bağlı yadınızda qalan xatirələr necə təqdim edərdiniz Banişevskini bizim tamaşaçılarımıza? Banişevski sadəcə bir elə Banişevski nə adını, nə atasının adını. Yəni ki, Anatol Andreyeviç idi, biz Anatol Andreyeviç deyirdi həmişə. Həqiqətən bu gözəl bir insandı, sadə bir insandı, o qədər məşhur bir insandı ki, həm də Azərbaycana bağlı olan, Azərbaycanda olmaya, Azərbaycanda yaşayan və ümumiyyətlə, həyatda necə futbolçu kimi idi, məşqçi kimi deyilə idi. Heç bir fikrində qara fikirlər olmayan bir insan idi. Çox məzəli idi, zarafatdı, futbolçunu ruhlandıran. Yəni ki, Banişevskidən böyük futbolçu Azərbaycanda olmayıb. Ona baxanda ilə futbol oynamaq istəyirdi. Çox maraqlı, təmiz bir insan idi. Sizə bir xatirə danışım. Mingəçevirdə o ilk dəfə məni 84-cü ildə Bakıda seçdi və ilk addımlarım böyük futbola gəlişimin birinci, deyək ki, Anatol Andreyeviç Banişevski, o məni böyük futbola gətirib. Yəni, kiçik futbol oynayırdım, deyək, uşaqlar arasında. Ustalardan ibarət komanda düşməyimdə onun böyük rolu var. Və məni seçdi, gətirdi ora, Mingəçevirdə 84-cü ildə. Bir dəfə deyim, o tələbkar idi. Futbolçunun hər bir şey eləməyə qadir idi bu adam. Bir dəfə bizə qaz gəlmirdi, su vermirdilər bazıya. Bir dəfə dedi icra hakimiyyətində, iki dəfə dedi o vaxtları icra hakimiyyəti deyildi. Yəni, o vaxtları yenə rayon rəhbərliyi. Bir dəfə, iki dəfə, axırda gecə saat 3-də götürdü, yandırdı bazanı. Ki, oradan tökülüşdülər, pajarını gəldi, icra naçarını, belə deyək ki, polis rəisi, prokuror, rayon rəhbərliyi, birinci katib, hamısı tökülüşdü, gəldi ki, baza yanır. Nə olub, dedi, bəs mən sizə neçə vaxtdır deyirəm. Neçə vaxtdır nə işıq var, nə qazımız var, nə suyumuz var, belə olar. Ondan sonra bizə həmin günün sabahısı hər bir şeyimizi bazda təmir edədilər. Çox yaxşı insan idi, həqiqətən futbolla yaşayan insan idi. Mən onun axır vaxtlarında gəlib çatmaq istəyirəm ki, mən İzraildə oynamda bir dəfə də yolumuz kəsildi. Artıq mən İzraildə oynurdum, mən Banişevskinin yollarımız ayrılmışdı. O xəstə idi, gəlmişdi İzrailə və onun yoldaşı var İra. Onunla biz görüşdük, gəldim otelə, mən artıq İzraildə futbol həyatımı davam edirdim. Mənə çox yaxşılıq edəmişdim. Ümumiyyətlə, məni futbola gətirməyən özü ilə böyük bir yaxşılıq idi. Mən onu həkimlərə göstərdim. Bizim mənim menecerim vardı, onunla əlaqə saxlayıb. Ən yaxşı həkimlərə onu göstərdi və belə qərara gəldik ki, onun müalicəsi İzraildə mümkündür. Mən çox indiyə kimi çox qüssələrəm ki, mən ona orada kömək edə bilmədim. Mən yox, sadəcə vəziyyət elə gətirdik ki, olmadı. Nəyə görə? Biz danışdıq həkimlərdən, qiymətini də danışdıq, neçə eləyəcək, ha vaxt eləyəcək, bütün hər bir şeyi üstlərinə götürməklə. Sadəcə Andreyeviç İzraildən Bakıya qayıdandan sonra gəlmədi. Biz nə qədər gözlədik onu, məktub da yazdı, telefonla, sadəcə gəlmədi və orada bəzi problemlərə görə bilmədim, niyə görə gəlmədi. Mən sizə biraz təvəzzüşədən qıraq olsun, mən onun xərcini də üstümə götürmüşdüm ki, o adam
sağalsın. Yanından Afrika'da birisi o işleyenden sonra da hastalık yaranmıştı. Evet. Ve çok istedim ben ona kömür edeyim. Ve indiye kimi təəssüflənirəm ki, mən eləyə bilmədim. Yani ki, bu məndən yox deyək ki, o tərəfdən geldi ki, gəlmədi. Yani qayıtmadı ikinci dəfə İzrail'e ki, biz onun müalicəsini davam edelim. Hansı özelliğini götürmüşsünüz Banişevski'nin? Var mı elə bir özelliği ki? Götürmək mümkün değil. Biz hər an öz birisi xətti var. Ve onu kimsə təkrar edirsə, onun izinə düşürsə, mən də çalışan həyatda heç kimin izinlə getmiyim. Hər an öz deyək ki, izi var. Belə bir deyim var da. Heç vaxt çalışmamışam. Kiminsə çaldığı musiqini oynayayım. Sadəcə öz musiqimi oynamışam həyatda. Bu demək deyil ki, mən kiminsə yuxarıyam və ya aşağıyam. Heç vaxt bir insanı belə deyək ki, yamsılamaq olmur. İnsan yaranıb Allah tərəfindən ona verilən istedaddır. Banişes kimi heç kim futbol oynaya bilməz. Banişes kimi özü heç kim özünü apara bilməz. Bir şey bilirdim ki, ona olan sevgi hədsiz idi. Əlbəttə onun sadəliyi hər bir şeyə dəyərdi. Heç kim inanmazdı ki, o məşhur bir deyək ki, Brazilya gol vurmuş bir Banişevskidir. Məncə tamaşaçılarımız Şahin Diniyevi həm də ata kimi tanımaq istəyirlər. Necə bir atadır Şahin Diniyev? Ama yaxşı olar ki, evlatlarım cevap versin. Ancaq mən uşaqlarıma çalışmışam ilk günün azadlıq verim. Və həmişə demişəm ki, siz seçin, mən o sizin seçiminizi kömək, dəstək olacağım. Əlbəttə, bugün o Məhəmməd Peyğəmbərin də bir sözü var. Uşaqlarınızı gərək zamaniyə görə tərbiyə eləyəsiniz. Mən də o şeyi tutmuşam. Ancaq mən də inanıram ki, mənim evlatlarım deyək kimi, mənim ümidlərimi doğrulduqla və bundan da sonra doğrulacaq. Ən əsası, mənim ən başlıcası mələgə elədiyim uşaqlarda halallıq yaratmaqdır. Heç vaxt evimə haram çörək gəlmir. Hər bir dörd övladına razıyam və fəxr edirəm ki, mənim belə övladlarım var. Coşqun Kəpəzin öz atasının baş məşqçi olduğu və qardaşının da futbolçu olduğu bir kluba gol vurdu. O həmin an, bax, o gol vuran anda nə arz edirdiniz Coşqun üçün? Kaş alınmasın, gol vurmasın, necə maraqlıdır? Çox maraqlı sualdır, həqiqətən özüm üçün də maraqlı bir anda. Onu mən o 3-2 olanda Qarabağdan, o bizim qapımıza gol vurdu. Məndən hərdən oyundan sonra dedilər ki, nə dediniz Coşqun? Mən də zarafat edim ki, demə evə gəlmə, da özünə başqa yer tap. Ancaq o da orada da elə başa düşmüşdü, evə gəlməsin. 2 gün evə gəlmədi, bazıda qaldı. Ürəyinə salmışdı. Hə, yəni ki, o bir zarafat idi, inanın mənə. Mənim komanda mənim üçün doğmadı, ancaq mənim balalarım bir addım onlardan qabaqdadır komandamla. Əgər futbolçu haradasa çörək yeyirsə, haradasa deyək ki, işləyir, oynayırsa, mütləq bu komandaya xeyir verməli. Mən heç vaxt övladda kimliyindən asılı olmayaraq maksimum nəticəyə nail olmadı. Ona görə onun qolu məni, biz uduzmuşduq, ancaq onun qolu məni haradasa tarazlaşdırdı. Yəni belə sevinclə kədər ortasında dayandım. Nə o qədər kədərləndim, nə qədər da sevinçdim. Futbol dahisi Pelé deyib ki, güclü və əfsanəvi futbolçular baş məşqçilikdə bir o qədər zəifdirlər. Maradona üçün deyib bunu. Bəs sizcə, razısınız ümumiyyətlə bu fikirlə? Ümumiyyətlə razı deyiləm. Standart bir şey yoxdur insan üçün. İnsan, siz kimin üçün bunu qoymaq standart budur. Bundan artıq və yaxud yuxarı aşağı olmaq mümkün deyil. Pelé bəlkə də Maradona olan aralarındakı bir intriqa görə ona görə bilir. Ancaq belə gəlir ki, elə futbolu məşqçilik və futbol adamları eləməlidir. Ona görə onun içində. Yox, o deyir futbol adamları. Sadəcə güclü və əfsanəvi futbolçular deyir. O qədər yaxşı məşqçilik. Mənə belə gəlir ki, yox. Niyə görə? Ona daha, bax, Banişevskini götürürəm də. Biz onun dəcə biliyi olmasa belə, Allah eləməsin, var idi. Olmasa belə ona bir ulduz kimi, fanat kimi baxaraq ona görə biz oynuyorduk. Bilirdi ki, biz ondan artıq nəsə deyəndə o düz deyir. Nəyə görə o görmüşdü. Mən deyə bilməm siz düz demirsiniz. Onun dediyi bizim üçün, əstəğfurullah, hər bir sözü Quran ayəsidir bizim üçün. Ona görə o futbolun içindən çıxmış imizə. Onun elə bir dənə yanımızda olması bizim üçün fərəh idi. Mənə elə gəlir ki, bu fikir, hər hansı fikri var və mən əstəğfurullah Pelenin fikrinin əksinə getmək istəmirəm. O onun fikridir və onun fikrinə də hörmət edirəm. Ancaq mənim fikrimcə, o baxmır, əfsanəvi yaxud pis futbolçu olmasından məşqçi çıxa bilər hər ikisindən. Bəs siz özünüzü yaxşı futbolçu hesab edirsiniz, yoxsa daha yaxşı məşqçi? Doğrusunu deyəsəm, heç biri. Niyə? Yəni, futbolda pik nöqtəyə çatmaq üçün bir neçə mərhələlər var. Əfsuslar olsun ki, mənim doğulduğum və doğulduğum yer və şəraitdən asılı olaraq mən onların heç birinə çatmamışam. Bu nədir? Deyək ki, ən aşağısı deyək Avropa çempionatında, dünya çempionatında oynamaq, komandayın oynaması və yaxud futbolçu və yaxud məşqçi kimi və yaxud Liga Çempionlar Ligasında, Avropa Kubokunda oynamaq mərhələdə və yaxud final mərhələdə oynamaq bu uğurdur. Artıq bizim elədiklərimiz uğurculuqlardır. Mən demirəm ki, günah məndədir və yaxud doğulduğum yerdə və yaxud doğulduğum vaxtadır. Sadəcə bu da bir qismətdir. Mən deməzdim ki, biz nəyəsə
nail olmuşuq bu günlərə. Əfsuslar olsun ki, bizim ümumiyyətlə futbolumuz inkişaf edir. Ancaq hələ ki, Avropaya çatmaq üçün hələ çox yolumuz var. Məsəl üçün, sizin bacarıb da edə bilmədiyiniz nələr var, nələr mani olur sizə? Əminlər xanım, başlasaq ki, Əminlər xanım, bir problemi var, onu hədələsə hər şey düzədək yox. Problemlər kökündən başlayaraq, uşaq vaxtından başlayaraq, bilirsiniz, qidalanmadan tutmuş uşaqların tərbiyəsindən, savadından futbolçu savadlı olmalı. Mənim aləmdə savadlı futbolçunu asanlıqda işləmək. Nəyə görə dediklərini qavrayır və meydançıda onu eləyə bilir. Ancaq savadsız futbolçu 15 dəqiqədən sonra sənin dediklərini onun yadından çıxır, artıq öz bildiklərini eləyir. Terekdə həm futbolçu olmuşsunuz, həm də məşqçi olmuşsunuz. Və onunla bağlı demişsiniz ki, müsahibələrin birində oxudum, kədərli xatirələr var. Nədir o xatirələr? 8-9 ildən bir mən Terekə qayıtmışam. İlk əvvələ 92-ci ildə bir futbolçu kimi getmişəm. Çeçenistanın ən yaxşı futbolçu seçilmişəm həmin 92-93-cü illərdə. Daha sonra yerindən getmişəm, İzraildə kariyerimi davam edib. İkinci dəfə mən deyək ki, qayıtmışam Qrozno məşqçi kimi və orada ikinci dəstədə Terekin yaranmasında birbaşa iştirak eləmişəm. Nəyə görə? O vaxtlar bilirsiniz ki, Çeçenistanda o siyasi vəziyyətlə bağlı müharibə getdiyi üçün artıq o vaxt Putin seçilmişdi prezident və belə qərarə gəldi ki, siyasi cəhətdən Terek Qrozno'nun Rusiya çempionatı oynanması bu dünyaya bir çağırış idi və Terek Qrozno yaratdılar. Onda ilk məşqçi mən oldum və mən deyəm ki, həyatda nəyə nail olmuşam ki, təsadüflərin üstündə və burada da və insanlar olub orada məni yola aparam, deyək ki, futbola gəlişmə panşesk olubsa, məşqçiyə gəlişimdə deyək ki, misal üçün, orada Çeçenistan Gənclər və İdman Naziri Xaydar Alxanovun böyük rolu olub və mənim məşqçim olub 92-ci, sonra da mənim məşqçi kimi nazir olandan sonra mənim çağırıb olur. Orada da üçüncü dəfə mən Terekin artıq belə deyək ki, çiçəklənmiş bir yaxşı bar verən vaxtında olmuşam 2009-2010-cu ildə və üç dəfə olduğumda mən heç vaxt peşman olmamışam. Mən sevilmişəm azarkeşlər tərəfi, həm futbolcu, həm məşqçi kimi. Bu, bilirsiniz, azarkeşlərin sevimlisi olmaq bu xoşbəxtlikdir. Mənim aləmimdə onu heç nə dəyişmək olmaz. Heç bir şöhrətə, heç bir pula, heç bir varlığa o dəyişmək. Ona görə mən, Qrozno mənim ikinci vətənimdir. Çeçenistan doğdum da mənim üçün arxı olub. Mənim həyatım belə bir an olub ki, ümumiyyətlə həyatdan küsmüşəm, yaşamaq belə mənim üçün boş-boş bir xatir olub. O vaxt məni həmin bu Terek komandası məni çağırdı, məni həyata qaytardı. Həyat yoldaşı bitirdikdən sonra artıq bu ikinci bir dərəcə, həyat futbol ikinci bir şeyə keçmişdi və o zaman mənim arxamda həmin insanlar durdu və məni çağırdılar, məcburi mənim baş məşqçi qoydu və onunla deyək ki, il yarım ərzində mənim, deməzdim, yaralarım sağaldı, ancaq sadəcə yaşamaq üçün bir stimul verdilər mənə. 1989-cu ildə sizin istoriyaya gedəndə vətəndə siz az qala vətən xaini kimi elan etmişdilər. Sizcə səbəb nə idi və hansı hisslər keçirirdiniz bu tənqidlərdən? Və burada da danışdığın da arxasında durmalısan. Doğrudan da siz mənim haqqımda yaxşı məlumatlar toplanmışsınız və mənim yaddan çıxartdığım məlumatlar sizi işıqlandırırsınız indi. O vaxtlar bilirsiniz, 89-cu ildə doğrudan da mən Kəpəzdə idim, Kəpəzdə futbol oynuyordum, Kəpəz Gəncədə. Və o vaxtları mənə hər bir futbolçu nəsə verirdilər, ev, institut, belə-belə. Mənə ev verirdilər bir otaqda və dedilər, institutu da hansından istəyir, girəb, qoya bilərik səni. Texnologiya institutu vardı, ora qoya bilərik. O vaxtda çox möhkəm gedən bir institutu idi. Mən dedim, yox, mən institutu tarmışam da, onu oxuyuram, mənə institutu lazım deyil. Onda mənə dedilər ki, kim istəyirsə birini gətir, qoyaq da, o vaxtlar birisiniz də, Sovet dönəmində. Dedim, onda heç yox, institutu lazım deyil, bacımı med texnikoma, tip texnikomuna qoyaq, gəncə, heç bir problem yoxdur şəhər rəhbərliyi tərəfindən. Birisiniz gətirdim, avqust ayında kəsildi. Və bundan sonra mən acıq elədim və buradan çıxdı, gəldim Bakıya, da orada qala bilmərəm. Biz o vaxtları qız xeylağını yedib, kəsilib qayıtması, biraz rayon yerində pis baxırdılar. Bax, mən özümü bağışlaya bilmədim və Bakıda təsadüfən gəzəndə İskəndər Cavadov yəqin tanıyarsın. Onun yoldaşını gördüm təsadüfən. Dedi ki, bəs haqqısın, dedim, heç nə, mən Gəncədən gəlmişəm bura. Bir də gördüm, axşam zəng gələcək, İskəndər Cavadov da o vaxtların istorudaydı. Bəs İskəndər deyir ki, gəlsin Sroçuna kişinəyə olaq və mən İskəndərə də minnətdara mənim futbol həyatımda bir rol oynayıb və mən bilməyən adam durdum, getdim və burada başladım Nistur'da məni salmaq üçün, Nistur'un heyətini salmaq üçün müstəq o vaxtlar Sovet
dönemi idi deyən bir respublikanın icazəsi lazımdır. Azərbaycanın icazəsi lazımdır. Mən Moldova Respublikasının baş komandasının istirdan oyunu və o cazını da mənə vermədilər. Moskvada o vaxt bizim məşqçi də Əhməd Əsgərov idi orada və Moskvada STK deyirlər, bir iclas oldu. 9 nəfərli bir iclas oldu və məni Azərbaycan təmsilçisi və Moldova təmsilçisi üçümüzü qoydular qabaq-qabağa. Orada dedilər ki, mənə səni biz neftçiyə götürürük, bəs sən neftçidə oynamalısın. Dedim, axı, mən 7 ildə oynayıram, məni hiç neftçiyə çağıran yoxdur. Axı, nə oldu indi məni neftçiyə çağırdınız? Məndən soruşdu, sən nə istəyirsən, harada qalmam? Mən dedim, Nistorda oynamaq istəyirəm. Və belə mən Nistorda qaldım, yəni o vaxt Sovet rəhbərliyi ilə qərara verdim. Mənim də həyatımda o bir il, oradan da yaxşı bir futbol idi olub. Onunla bağlı bir xatirələrim də var. İndi bir dəfə, 89-cu ildə biz şəhərin və komandanın adını deməyəcəm. Baxmayaraq ki, belə o arada şeylər götürülüb. 89-cu ildə biz səfərdə oynayırıq. Hesab 2-2 olanda 89-cu dəqiqədə mən bir gol vururam. Qaçıram bütün meydança boyu. Görürəm, məni təbrik edən yoxdur. Baxıram, nə komanda yoldaşlarım, nə obursuzlar. Ora baxdım, ora qaçdım, elə bildim kimsə düşəcək mənim dalıma, qucaqlayacaqlar. Belə baxıram, heç kim yoxdur. Axırda biri gəldi, biz oyun almışıq, sən nə olsun? Sən vurmasan kimsə vuracaqdı. Oyun alınmış idi. O qədər pərt oldum ki, o qaçdığıma görə bütün meydancanın qaçdığıma çox pərt oldum. Bu da bir futbol həyatında bir gülməlidir. Maraqlıdır. Bəs yaxşı, yadınızda qalan ən acı məğlubiyyətiniz? Acı məğlubiyyətimiz çoxdur. Çox əfsuslar olsun ki, var. Ancaq ən acısı Fransa uduzluğumuz 10-0. Futbolçu kimi həqiqətən çox. Bilirsiniz, mənim bir xilas yolum oldu ki, mən onda İsraildə oynurdum və Fransadan, Parisdən həmən Tel-Əvivə qayıtdım, Bakıya qayıtmadım. Və Bakıya qayıtsaydım, mən bilirdim, mən nə qədər acılar çəkəcəkdim. Hər yanda, hər addımda, hər bir insanı gördük ki, o suallar, o deyək ki, qınaqlar olacaqdı. Həm qohum, həm dost, həm futbol aləmi tərəfdən. Mənim bəxtim bir yerdə çəkdi ki, mən oradan həmən qayıtdım İsrailə. Və orada da düzdür, zarafat elədilər komanda yoldaşlarım, hesab elə bilər 1-0-dır. Həmişə mənə 1-0-1-0 deyirdilər. Həqiqətən ölkə adına xəcalət çəkirdim. Həqiqətən mənim üçün o məğlubiyyət doğrudan da. Belə deyək ki, oyunda deməzdim ki, 10-10, 10-0-lıq. İnanın ki, haradan vururdular, qapıya gedib çıxırdı. Təsadüf, ortadan da vurdular, qıraqdan da vurdular ki, 100 dəfə ilə vursan top gedib qapıya getməz. Hər bir hücumda qolda nəticələnirdi və mənə gəlir ki, ilk 15 dəqiqə biz yaxşı oynadık, qol vəziyyə. O vaxt Fransa Avropa çempionu olmuşdu. Ancaq mənə gəlir ki, ən acı xatirəm Fransa ilə bağlı olandır. Yəni, millimizin adına. Mənə klubda oynadığım o mənə o qədər acı gəlməz. Yəni, burada Azərbaycanın adı var deyən mənim həmişə ağır bir xatirə kimi alıb həmişə yadımda qalacaq. Bəs yadınızda qalan ən uğurlu gün kariyeranızda hansıdır? Ən mühüm qələbə? Mühüm qələbə Finlandiya qələbəsidir. Niyə mühüm qələbədir? Biz onunla da qələbələrim olub, daha vacib qələbələr olub. Ancaq Finlandiya mənim üçün bir dönüş nöqtəsidir, özümü sübut eləmək nöqtəsidir. Biz Polşada uduzmuşduq, gəldik Bakıya. İnanın ki, bu komanda milli komanda. Nə mənimdir, nə federasiyanımdir. Bilirsiniz, bu uşaqların arxasında deməli 4 gün vaxt vardı səhv eləmirəmsə. Ondan sonra Finlandiyanın evdə görüşməliydi. Və hər birimizə bir, deyək ki, bir xətt çəkilmişdi. Ümumiyyətlə, insani keyfiyyətlər qoyulmuşdu qırağa. Qəzetlərdə, saytlarda. Mən öz evi yoxdur, mənə verilən şeyləri qəbul edirəm. Ancaq futbolçuların haqqında o qədər çirkin bir şeylər kampaniya başlamışdı. Artıq biz Neapol otelində qalırıq həmin vaxtlar. Biz oradan xırdalandadır. Oradan biz heç kim oradan çölə çıxmırdıq belə. Nəinki şəhərə. O qədər futbolçuları psixoloji təzir altındaydılar. İnanın ki, 4 gün ərzində mən 18 nəfərlə tək-bətək başa-baş qaldıq. Heç kim bizə yaxınlaşmadı. Heç kim bizə dəstək olmadı. Bilmədi ki, bizim təkcə problem futbolçuları mənim deyildi. Ümumi çox problemlər vardı. Onu açıb demək də olmaz. Ancaq o zaman mənim tək qaldığım anlar vardı. Mən və 18 futbolçu qalmışdı. Və Finlandiya qələbə çalandan sonra artıq bizim arxamızda azarkeşləri başa düşürəm. Azarkeşlər gəlirlər, qələbəyə gəlirlər. Uğursuz olanda mütləq söyməlidirlər, döyməlidirlər, danışmalı. Ancaq o bəzi bir qruplar, insanlar vardı ki, bizə 4 gün bundan qabaq bizi təmirə qoyan insanlar gücümüzü alqışlayırlar. Və mən onlara görə yox, insanlara görə, mən futbolçulama göz yaşıdı, oyunda göz yaşı vardı, soruşdular, nədəndir, sevinçdən deyildi. Sadəcə bütün o 4 gün mənim qabağımda bir gecə, inanın ki, 4 gündə mən yuxum olmadı, yatmadım. Ümumiyyətlə, futbolçularım bərabər arxalarında durdum. Baxmayaraq ki, ərzəmi də yazmışdım işdən çıxmaq ərzəmi, ancaq bu oyunu yola verib gedəcəkdim.
mənim üçün o oyun çox vacib idi. Bilirsiniz, bu baxımdan ki, həqiqətən dönüşüydü. Mən futbolçularıma inanmam, dedim, bariz nümunası idi. Bəs millinin baş məşqçiliyindən gedəndən sonra 7-8 il futboldan kənar qalmaq, heç bir yerdə çalışmadınız. Bax, o ərəfələrdən istəyirəm danışasınız. Sizcə səbəb nə idi buna? Bəlkə də kimsə mənim üstümdən xətt çəkə bilər. Ancaq ən başlısı bu həyatdə Allah insanın üstündən xətt çəkməsin. Mən həmişə ondan yaşamışam. Yenə burada mənə terik. İkinci dəfə mənim, deyək ki, həmin dediyim terik mənim arxamda durdu və mənə apardı ora və mən yenidən futbol həyatımı başladım. Ona görə mən həyatda olan, mənə arxa duran insanlar heç vaxt mənimlə yaşayacaqlar. O dünyaya gedənə kimi mənimlədilər onu. Ona görə ki, burada sənin elədiklərin, zamanla elətdiyin hərəkətlər sənin qabağına çıxmalıdır. Həyat bu mirankdır. Nə inirsənsə, o mütləq sənə qayıtmalıdır, gezi-tezi var. Və mənim mələgəri terikdə elədiklərim 8-9 ildən sonra mənim qarşıma qayıtdı və yenidən mən futbolu orada yenidən başladım. Və yenidən bir ildən sonra mən Azərbaycanın genə lazımlı bir insan oldum. Birisi gələn kimi Qarabağ komandasını işləyə bildim. Bu həyatdır, incimək olmaz. Məşqçi çamadanı yanında olmalıdır hər zaman. Ona görə ki, heç kim qarant verə bilməz, sən burada çox oturacaqsan və barışmalısan. Yəni ki, qəbul ondan qərarlarla sən barışmalısın. İndi hansısa xarici futbol klubu var mı ki, çalışdırmaq istərdiniz? Var, əlbəttə xarici klubdan da var. Yəni, mən istədiyim zaman terexi qayıtmaq gücündəyim. Ona görə mən hal-hazırda başqa bir istiqamət tutmuşam. Azərbaycan futboluna xeyir vermək istəyirəm və deyək ki, Azərbaycan futbolunun beşiyi olan gəncəyə mən xeyir vermək istəyirəm və bu yolda çalışıram. Nə qədər nail olacaq, bunu zaman göstərəcək. Razısınız mı çıxışından, kəpəzin? Yox, desəm ki, razıyam, deməli, qutarmaq lazımdır, məşqçilik qoymaq lazımdır. Hələ görüləcək işlərimiz çoxdur, problemlərimiz çoxdur. Məqəl bizim hələlik səhvlərimiz, deyək ki, futbolda qazandıqlarımız hələ ki, deyək ki, yetəri qədər deyil. Çalışırıq nəyəsə ilə, addım-addım buna getmək istəyirik. Ancaq mələ gəlir ki, bugün Kəpəzin Avropa Ligası düşməsi ümumiyyətlə bir bayram olacaq gənc azərbaycanlı. Bunu bacarsaq mələ gəlir ki, çempionatın axırında razı ola bilərəm. Qurban Berdiyev Rubini ölkə çempionu edəndə ona sual ediblər ki, siz baş məşqçiliyi harada öyrənmişsiniz? O deyir ki, mən Fabio Capello, Milanın baş məşqçisi olduğu dönəmləri, onun bütün taktikalarını izlədim. Və elə Rubin çempion olanda da birinci Milan klubu təbrik etmişdi. Və Şahin Diniyev kiminsə taktikalarını izləyirmi, kimdənsə öyrənirmi? Siz izləmək də olar, öyrənmək də olar. Onda həyata keçirmək üçün sənin icraçıların olmalı. İcraçıların yoxdursa, planın varsa əlində, onu həyata keçirə bilmirsən, o plan kimi də qalacaq həyatda. Yaxşıdır, məşqçi öyrənməlidir, bayaq biz baş danışanda məşqçi hər zaman öyrənməlidir. Mənim üçün də deyək ki, Guardiola bir deyək, məşqçi kimi Guardiola mənim üçün bir kumirdir. Həqiqətən onun gördüyü işlər çoxdur. Ümumiyyətlə, futbola gətirdiyi yeniliklər, futbolun dəyişkənliyi. Məşqçi futbola yenilik gətirməlidir, nəyəsə dəyişməlidir. Hansı ölkədə asılacağını olmayaraq, Guardiola bunu gətirə bildi. Həm Barcelona'da, həm baxın, Barcelona'dakı o texniki futbolu gətirdi. Bavariyadakı, hansı ki, Bavariya atletik fiziki durumdan almanlar o futbolu oynayırdılar ki, alman maşını deyirlər. Yəni, sürətin, atletikanı, fizikanı hesabına. Ancaq Barcelona'da elədiyini o dəyişə bildi. Alman beynini dəyişə bilən bir insan idi və sürət gətirdi. Sürət texnikanın üstünə gətirə bildi. İndi görürsün, durğunluqdur, hələ bir təzə bir şey gətirəcək. Ancaq mən inanıram ki, bir ildən, iki ildən sonra yeni bir məşqçi çıxacaq, yeni bir şey gətirəcək. Məsəl üçün, əgər Mourinho, deyək ki, müdafiə futbolu elə bir yaratmışdı ki, heç bir yarmaq mümkün deyildisə, Barcelona'dan ancaq Guardiola başqa bir hücum futbolu gətirdi. Bu da mənə ruhən daha yaxındır. Ona görə Guardiola'nın özümü bir kumir sayıram. Düzdür, onun kimi ola bilmərəm və olmaq da mümkün deyil. Ancaq onun elədiklərini hər dəfə fikir verirəm. Dediniz ki, icra etmək çətindir. Taktikaları baxıram, öyrənməyə çalışıram. Amma istəyərdim o problemləri deyəsiniz ki, nədir səbəblər sizə mani olan? Yəni, bunu deyək ki, bəlkə hansısa həll yolunda bir köməyiniz dəyidir. Bir komandanın bazası yoxsa, böyük işlər görmək mümkün deyil. Baza nə deməkdir? Səhətcə baza yatmaq yeri deyil. Sadəcə baza regular olaraq, deyək ki, gündə iki dəfə məşq eləməyinə imkan yaradır. Və yaxud futbolçunun hansısa bir cəhədi, çatışmayan cəhədi varsa, o bazada buradan çıxıb 20 metr adımında gedib məşqini eləyib, o, deyək ki, çatışmayan cəhətləri doldura bilər. Ümumiyyətlə, bu çox şeylər var ki, dediyim kimi texniki, maddə texniki bazanın olmaması, bir də icraçılarının, yüksək səviyyə futbolçularının olmaması məşqçinin həyata keçirdikləri planlara mani olur. İdealınız Michel Platini-dir. Niyə, səbəb nədir? Michel Platini ümumiyyətlə bir
plastikçin deyirlər də, belə bir futbol oynurdu ki, adam onun elə bilsən ki, rəssam idi, futbolun şəklini çəkirdi. Onun ötürmələri, onun toplan davranışı, onun meydançada özünü aparması mənim üçün bir ideal bir şeydi və arzuma da çatmışam. Heç vaxt deyə 5-ci, 6-cı sinifdə televizorda baxanda platinlə mən şəkil çəkdirəcəm, əl verib görüşəcəm. Bu doğrudan da bir yuxu ola bilərdi, bir sərsən bir dünya ola bilərdi, yuxu ola bilərdi. Ancaq mən şükürlər olsun ki, mən 2005-ci ildə platinlə bir görüşdüm mən Berlində, milli komandanın baş məşqçisi olanda və ona şəkil çəkdirmək istədiyimi, tərcüməsi etdiyimi istəyirəm, ona şəkil çək. Hələ məndə o qorxu qalırdı, baxmayaraq ki, millinin baş məşqçisi idim və soruşdum, olarmı ondan? Bir də gördüm, üstümə gəlir, iti addımların üstümə gəlir. Doğrudan da qorxdum, qızardım, biraz addımı dala attım ki, bu niyə üstümə gəlir? Gəldi, məni qucaqladı, şəkil çəkdirdi, doğrudan da tərcümə elədi ki, mən şadam. Doğrudan da mənim üçün, mən heç bir söz deyə bilmədim. Sadəcə öz kumirimlə şəkil çəkdirmə mənim uşaqlıq arzumu və ona çatdım. Ümumiyyətlə, tənqidləri nə qədər açıq insansız? Əvvəllər pis baxırdım, emosionala baxırdım. Hər bir şey mənim haqqımda olan bir məlumat və yaxud söz və yaxud yazı mənim xətrimə dedim ki, gözləyirdim ki, o insanla mütləq görüşüm, sözümü deyim. Yəni, pis mənada yox. Yəni, dedim, bu belə deyil, belədir. Ancaq indi sadə baxıram, nəyə görə ki, indi ümumiyyətlə fikir verməyəmişsiniz. Bir İsveçrədən bir məşqçi vardı, mənlə dostlaşdı, mənə bir söz dedi. Dedi ki, əgər sənin haqqında yazırlarsa, deməli, sən qabaqdasın, sən heç vaxt fikir vermə. Əgər sən inkişaf eləmək istəyirsənsə, bu yazılardan, saytlardan, televizorda deyilənlərdən ona uzaq olmasın. O, sənin istiqamətini dəyişəcək. Mütləq arası səni başqa yola aparacaq. Hər ən futbola bir baxışı var və mən onların hörmətlə yanaşıram. Ancaq mənim mənə gəlir ki, gördüyüm işlər tamam başqa bir cür. Heç kim, bayaq dedim, oxşarlıq olmur. Hərə bir cür işinə yanaşır. Mənim bir yanaşmağım budur. Bəs Şahin Ziniyev nələri, kimləri tənqid edir? Daha çox, belə deyək ki, yaxşı oynayan futbolçuları tənqid edirəm. Nəyə görə? Ona görə ki, ondan ala bilərəm onu. Onlarda var o potensiya, onları götürə bilərəm. Əgər bacarıqsız futbolçu, mən onu tənqid edəmirəm heç vaxt. Maraqlı fikirdir. Bilirik ki, məşqçi günün əksər hissəsini məhkumdur ki, çalışsın uğur əldə etmək üçün. Bəs dincəlmək istəyəndə nə edirsiniz? Bilirsiniz, bizdə açıq deyək, bu günləri bizdə profesional cəhətdən baş məşqçi termini hələ belə deyək, oturuşmuyor. Ona görə ki, baş məşqçi bugün bizim klubların çoxunda həm administrativ işləri görür, həm həkimlə bağlı hansısa bütün problemləri həll eləmək zorundadır. Yaxşı, bəs dincəlməyə heç vaxtınız qalmır, yoxsa necə? Dincəlmək, inanın ki, mənim üçün dincəlmək, çox sevirəm dənizi, çox sevirəm təbiətin qoynunda olmağı. Olur, məsələn, bilirsiniz ki, Azərbaycanın çox gözəl yerləri var. Və ya Qax, Quba, elə bir mən sevdən dağlıq və belə deyək ki, meşə bir yer, bunu sakitləşir insan. Çalışıram, ancaq olsun, desəm ki, mən sırf istirahat edirəm, yox. Mənim hobbim balıq tutmaqdır, ancaq qismət olmuyor, hobbi olaraq qalır. Olur hərdən, məsələn, biz gəncənə yev vaxtı olanda mən boş vaxtımda ancaq çayın qırağında balıq tuturum, düzdür, çox. Bacarıqlı deyiləm, ancaq çalışırdım nəyəsə, ancaq əfsuslar olsun ki, bayaq dediyim baş məşqdən qıraqki işlərimiz bizim bunu həyata keçirtməyimizə imkan vermir. İmkan vermir, yorur. Bəs mən fikir verirəm ki, danışığınız, maşallah, səlis, yaxşı danışırsınız və elə düşündüm ki, bədii ədəbiyyatından yəqin aranızı yaxşıdır, oxuyursunuz kitablar. Çox oxumuşam, indi də oxuyuram, tutalım, harasa geliriksə, hansısa bir kitabı götürüb oxuyuram. Ümumiyyətlə, çalışıram ki, hər gün dünyada baş verən məlumatlardan xəbərim olsun. Nəinki idman sahəsində, ümumiyyətlə, bütün sahələrdə həm dünyada gedən krizislər var, dünyada gedən davalar var, müharibələr var, siyasi çəkişmələr var. Deyək ki, ədəbiyyatçı ilə ədəbiyyat dilində danışmalısın, siyasiyyəsən, siyasiyyəsən, iqtisadiyyəsən, hər bir şeydən xəbərin olmalıdır. Mən elə bilirdim, bu söz jurnalistlərə aiddir, sən deyirsiniz, əslində hamıya aiddir. Bəs axırıncı oxuduğunuz kitab adı nə olub, hansı kitab oxumusunuz? Ruh kitabı oxumuşam, İlxan Elatlının kitabını oxumuşam. Yaxşı bir mövzudur, doğrudan da mən biraz vətənpərvərim, biraz deyəndə vətənpərvərim birazı olmur, ya olursan, tövbədə ya da olmursan, daha çox vətənpərvərlik, yəni bu savaşlarla, Qarabağ savaşı ilə, dövlətlə, ümumiyyətlə bu şeylərlə daha çox maraqlanıram, mənə daha yaxındır. Axırıncı dəfə hansı film izləmişsiniz? Daha çox bizim köhnə filmlərə baxıram, doğrudan da hərəsi bir karifey bir kinolardır, karifey bir, deyək ki, aktyorlardır orada çıxış edəm. Onların hər danışdığı kəlimədə, sözdə bir məna var, kino var. Abbas Qulu Bəkir olsun da bizdə orada hər bir söz evə gəlirsəndən soruşursa deyir, kimi istəyir, evin kişini soruşur. Bu artıq bir kinodur.
Şahin bəy, uzun illərdən bəri futbolda təcrübələriniz olub, həm uğurlu, həm uğursuz məqamlar. Və mənə elə gəlir ki, ən yaxşı gənc futbolçulara məsləhət verə bilən insanlardan birisiniz. Üzünüzü tutub nə deyərdiniz? Futbolçu həyatı çox qısadır. Çox qısadır. O illərdən səmərəli istifadə eləməlisən və mütləq gəncliyi qurban verməlisən. Deyək ki, kino mu, teatr mu, deyək ki, restoran mı, deyək ki, əyləncə mi, deyək ki, uşaqlarla harca görüşümü. Nəyisə qurban verməsən, futbolda uğur qazanmaq çox çətindir. Sən gəncliyi və yaxud deyək ki, əyləncəyə qurban vermişsənsə, o səni hər bir şeydən təmin edəcək. Yox, sən futbola oyun kimi sadəcə baxırsansa, futbol oyun deyil, futbol ciddi bir, belə deyək ki, bir dünyadır. Təşəkkür edirəm bugünkü səmimi cavablarınıza görə və mənə elə gəlir ki, tamaşaçılarımız Şahin Diniyevi biraz da daha yaxından tanıdı. Bu şansı bizə verdiyiniz üçün sizə təşəkkür edirəm, var olasınız. Mən də sizə təşəkkür edirəm. Axırda bir-birimizi tərifləməliyim mütləq. Ancaq bu tərif deyil, əvvəldən səmimi olmuş. Həqiqətən xoş oldu sizinlə bir yerdə olmaq, danışmaq. Suallarınız da profesional suallardır. Mənim içimdən çıxartdınız. Yəni, bu sözlər mənim içimdə qala bilərdi, səmimi olmaya bilərdim. Yəni, bu yöndə mən sizə təşəkkür edirəm. Onları siz çıxartdınız və birlikdə biz bunlara, tamaşaçılara göstərə bildik. Bu sizin uğurunuzdur, mənim yox. Siz məndən bunları çıxartdınız və mən sizə təşəkkür edirəm. Uğurlar arzulayım. Arzu edirəm sizin bu verilişiniz, bu imza verilişiniz ümumiyyətlə uzun ömürlü olsun və sizə uğurlar arzulayım. Sonda bir istəyim olacaq sizdən. Verilişimiz üçün xatirə imzası çəkməyinizi istəyirəm.